Türkiye show biznesinde büyük səs-küy salan Röya Azərbaycanda da fəaliyyətini uğurla davam etdirir. Ekskluzivlərini yalnız Super Kimdir'ə təqdim edən Röya bu dəfə isə iki yeni mahnısını canlı-canlı ifa etdi. Azərbaycan üçün vay vay sil getsin gəlir. Çarə xəstəlik gəlir uşaqlar. Xəstəliyə baxsanız öləsiniz. Hə, doğru. Mən bax xəstəliyi mən qulaq asmışam. Sil getsin nə varsa yaddaşdan, sil getsin mən də sildim çoxdan. Öyrəşsən də mən sizə yata, sil getsin at getsin aldırma. Bu belədir. Sonra bu birisi necədir? Xəstəlik. Sən çarəsiz xəstəlik, mən sənə yoluxmuşam. Sağa alması çox çətin, mən buna tutulmuşam. Sən çarəsiz xəstəlik. Sizə daha bir sürprizimiz var. Anonslarımızda iki mahnı söz versək də, Ramalın bəstələdiyi Yandım mahnısı Röyanın canlı ifasında yalnız Super Kimdir də. Ramaldan gəlir, yandım, yenə də yandım, xoş sözlər aldandım, sevirəm, sevgili sandım, amma yandım, yandım, yandım. Onlar hamısı aranjmandadır. Sil getsin və xəstəlik Pərvizdəndir, yandım Ramaldı, nə bilim, çoxdur. Hazırlayırıq, dəlisiniz uşaqlar, Həmişə olduğu kimi, Röyanın bu mahnılarının da hit olacağına əminik.